Azerbaycan'da son sutkada koronavirus əleyhinə 6999 vaksin vurulub. Bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 333, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 781, booster doza üzrə vaksinasiya olunanların sayı isə 343 nəfərdir. İndiyə qədər Azərbaycanda ümumilikdə 13.375.580 doz vaksin vurulub. Məlumat üçün xatırladaq ki, dünən Azərbaycanda koronavirusa yoluxma sayı 38 nəfər, virusdan dünyasını dəyişənlərin sayı isə 4 nəfər təşkil edirdi. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bunlarla bağlı açıqlamanı Nazirlər Kabineti yanında operativ qərargah yayıb.